Axşamınız xeyir. Xəbər varın növbəti canlı yayımını izləyirsiniz. Bugünkü qonağımız Demokratik Qüvvələrin Milli Şurasının sədri, hörmətli professor Cəmil Həsənlidir. Cəmil müəllim, xoş gördük sizi. Xoş gördük. Cəmil müəllim, son günlərdə Azərbaycanın Avropa İttifaqı ilə imzalayacağı saziş müzakirə olunur Azərbaycan cəmiyyətində və xeyli də rəylər var. Adamların bəziləri bunun tərəfdarı olduğunu açıqlayırlar, bəziləri tərəfdara indiki məqamda, indiki şərtlərlə bunun imzalanmasının tərəfdarı olmadığını bildirirlər. Necə düşünürsünüz? Azərbaycan bu sazişi imzalamalıdırmı indi bu vəziyyətdə, bu şərtlərlə? Gəlin belə məsələni qoyaq da, ümumiyyətlə Azərbaycan Avropa məkanında öz yerin tutmalıdır ya yox? Bizim yanaşmamız belədir ki, Azərbaycan Avropa Birliyinin bir hissəsi olmalıdır. Avrointeqrasiya Azərbaycan üçün prioritet bir istiqamət olmalıdır və Avropa Birliyinin sərhədləri Xəzər dənizinə qədər genişlənməlidir. Biz Milli Şura olaraq bilirsiniz ki, yaranan devirdən bəri öz proqramımızda bu avrointeqrasiyanı prioritet bir istiqamət kimi götürmüşük və bu bizim proqram sənədlərimizdə öz əksini tapır. Amma siz sual verirsiniz ki, sazişi imzalamalıdır ya imzalamamalıdır? Bu saziş haqqında biz nə bilirik? Və o sazişdə nələr öz əksini tapır? Şübhəsiz ki, bu assosiasiya sazişi deyil. Necə ki, məsələn, Gürcüstan assosiasiya sazişi imzalayıb? Assosiasiya sazişi nədir? Assosiasiya sazişi o deməkdir ki, ölkə Avropa standartlarına, Avropa dəyərlərinə cavab verməlidir və assosiasiya sazişin imzalamaqdan ötürü aşağı-yuxarı 500-ə yaxın qanun qəbul edilməlidir. Yəni, ölkə Avropa standartlarına hazırlaşmalıdır. Məsələn, Avropa İttifaqı assosiasiya sazişini Çinlə də imzalayır. Üzr istəyirəm, strateji tərəfdaşlıq sazişini Çinlə də imzalayır. Yəni, Avropa məkanından kənarda olan devlətlərlə də imzalayır. Amma bu o demək deyil ki, həmin sazişdə Çinin demokratikləşməsi, insan hüquqlarına hörmət edilməsi, siyasi məhbusların azad edilməsi və s. məsələlər öz əksini tapır. Burada söhbət iqtisadi tərəfdaşlıqdan gedir, iqtisadi əlaqələrin genişləndirilməsindən gedir və s. Və Azərbaycanın da hazırlanan və may ayının 13-də imzalanması nəzərdə tutulan saziş assosiasiya sazişi deyil. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti uzun illər boyu Avropa İttifaqı ilə assosiasiya sazişi imzalamaqdan qaçıbdır. Və bunlar həmişə yönəldirlər, deməli, bu strateji tərəfdaşlıq sazişi istiqamətinə yönəldirlər. Çünki belə bir sazişdə Azərbaycan hakimiyyəti insan haqları ilə bağlı, demokratiya ilə bağlı, seçkilərlə bağlı, siyasi məhbuslarla bağlı məsələlərdən yayınmaq imkanı əldə edir, manevr imkanları əldə edir və ilk növbədə Azərbaycan bu sazişləri imzalamalıdır ya imzalamamalıdır sualına birinci yanaşma belə olmalıdır. Bu saziş özündə nələri ehtiva edir? Məsələn, saziş imzalanana qədər Azərbaycanda qalan siyasi məhbuslar azad ediləcəkmi? Azərbaycan azad, demokratik seçki keçirilməsi ilə bağlı öz üzərinə öhdəlik götürəcəkmi? Azərbaycanda insan haqlarına hörmət ediləcəkmi? Azərbaycanda gerçək real islahatlar, inzibati idarəçilik islahatları keçiriləcəkmi? Azad bazar iqtisadiyyatına keçməklə bağlı öhdəliklər o sazişdə öz əksini tapacaqmı?
Ümum Dünya Ticaret Təşkilatına üzv olmaq, gömrük ittifaqına, nə bilim, bu tipli məsələlər, Azərbaycanın bu tipli təşkilatlara üzv olma məsələsi orada özün ehtiva edəcəkmi? Azərbaycan öz vətəndaşlarına normal əmək haqqı, normal pensiya vermək, yəni tutalım deyək faktiki olaraq Azərbaycan öz vətəndaşlarına indiyə qədər 76 dollar minimum əmək haqqı verirdi və bundan bir qədər çox da orta əmək haqqı verirdi. Və Azərbaycanda bilirsiniz ki, minimum və orta əmək haqqının həddi nəinki Avropa ölkələrində, Avropa Birliyinə daxil olan ölkələrdə, hətta Ermənistanda və Gürcüstanda olandan kifayət qədər aşağıdır. Və nəhayət məhkəmələrin müstəqilliyi olacaqmı? Görünür bu sazişin imzalanmasına hazırlıq mərhələsində bir məhkəmə islahatları deyilən bir sənəd imzalandı, amma burada söhbət məhkəmənin azadlığından getmir, məhkəmənin müstəqilliyindən getmir və tamamilə bu deməli məhkəmə sistemində cüzi bir dəyişiklik etməklə məhkəmələrin icra strukturlarının, prezident aparatının əlavəsinə çevrilməsindən gedir və əgər digər istiqamətlər də bu formada ehtiva olunacaqsa o sazişdə burada nə islahatdan söhbət gedə bilməz, nə Azərbaycanın xalqının bu sazişdən gözləntilərinin doğrulmasına ümid etmək olmaz. Bilirsən, qəribə bir situasiya yaranıbdır. Məzmunu, mətni bəlli olmayan bir sazişin imzalanmasına tərəfdar olmaq biraz qeyri-ciddi söhbətdir. Bey, amma tərəfdar olanlar var. Məsələni ehtimallar üzərində qurmaq olmaz ki, saziş imzalanandan sonra belə olacaq. Faktiki olaraq, məsələn, biz bir dənə bayramın müsibətini götürək. Bayram Məmmədovun müsibətini götürək. Azərbaycan Avropa İttifaqı ilə saziş ərəfəsində ölkə ictimaiyyətinin və beynəlxalq ictimaiyyətin tələbi ilə azad olunmuş, əf fərmanına düşmüş bir gənci tamamilə absurd ittihamlarla yenidən inzibati qaydada həbsə atıb və ona çox ağır işgəncə tətbiq edibdi. Alınan məlumatlar son dərəcə dəhşətlidir. Və onun yanından çıxan məhbus məlumat verib ki, adam, üzr istəyirəm, deməli qusur və baş gicəllənməsindən əziyyət çəkir. Bu döyülmənin şiddətindən adamda deməli, beyin tərpənməsi əmələ gəlibdir, beyin silkələnməsi əmələ gəlibdir və bizim istəyimiz odur ki, Azərbaycan belə beyin silkələnməsi ilə Avropa İttifaqına getməsin, normal beyinlə Avropa İttifaqına geçsin. Cəmil müəllim, amma sizdən fərqli olaraq, məsələn, Real Partiyası belə hesab eləyir ki, Azərbaycanı İndiki şərtlərlə də Avropa İttifaqı qəbul eləyə bilər və onunla saziş imzalaya bilər. Hətta iddialar var, konkretləşdirsəm, keçmiş səfir Arif Məmmədov iddia eləyir ki, indi yəqin siz də oxumusuz məlumatlısınız, Arif Məmmədov bir çoxdan tanıdığı tanışı ilə görüşüb və o adam Arif bəyə deyib ki, Real Partiyasının rəhbərliyində təmsil olunan Natiq Cəfərli Verçin Qədirli gəlib, Azərbaycanda baş verən son hadisələri Avropa İttifaqının nümayəndələrinə dərin islahat kimi təqdim edib və onlarda müsbət rəy yaradıb Azərbaycan hakimiyyəti ilə bağlı. Erkin Qədirlinin, üzr istəyirəm, mən Natiq Cəfərlinin dünən müsahibəsinə baxdım. Dəyərli bəyəfəndi deyir ki, Azərbaycan bu sazişi imzalayandan sonra digər problemlər də mərhələli şəkildə öz həllini tapacaq. Məsələn, siyasi məhbuslar tezliklə tam siyahı olaraq azadlığa buraxılacaq və digər islahatlar aparılacaq. Necə düşünürsünüz? Həqiqətən də bu saziş imzalanandan sonra
Belə bir şey ümid etmək olar mı? Bir də burada çox üzr istəyirəm, maraqlı bir məqam da var. Bu illər ərzində, bu ötən zamanda deyirdilər ki, əgər Azərbaycan köklü dərin islahatlara getməsə, siyasi məhbusları bir nəfərə qədər hamısını azad etməsə, bu saziş imzalanmayacaq. Amma bu gün imzalanır. Sizcə burada realın, yetkililərinin rəyinin nə qədər təsiri var? Birinci, mən onu demək istəyirəm ki, sizin dediyiniz sonuncu ifadə bir il bundan əvvəl Avropa Parlamentinin qəbul etdiyi qətnamədə öz əksini tapmışdı. Və orada çox açıq şəkildə ifadə edilmişdi ki, siyasi məhbuslar azad edilməsə, insan hüquqlarına hörmət edilməsə, ölkədə seçki islahatı keçirilməsə və ölkədə iqtisadi islahatlar keçirilməsə, korrupsiyaya qarşı effektiv mübarizə elan edilməsə və əməli addımlarla bu təsdiqlənməsə və digər bu səhvdən olan digər o qətnamədəki məsələlər öz əksini tapmışdı, həmin şərtlər yerinə yetirilmədən saziş imzalana bilməz. Şübhəsiz ki, biz Milli Şura olaraq Azərbaycanı Avropa Birliyinin, Avropa dəyərlərinin içərisində görmək istəyirik. Və bizim realçı dostlarımızın son vaxtlar başladığı kampaniyanın əksinə olaraq, yəni onların apardığı kampaniyadan belə məlum olur ki, Milli Şura YAP-la birləşərək deməli, ölkənin Avropa Birliyinə daxil olmasına maneçilik törətmək istəyir. Mən biraz əvvələ gedib qeyd etmək istəyirəm ki, Milli Şura keçirdiyi bütün mitinglərində Azərbaycan bayrağından başqa Avropa Birliyinin bayrağını qaldırıb. Və hakimiyyət orqanları min cürə hiylə ilə orada nə bilim IŞİD-in bayrağını qaldırmağa çalışıblar, hansısa İslamçı təşkilatların bayrağını qaldırmağa çalışıblar. Orada müəyyən planlar qurublar ki, öz nəzarətlərində olan İslamçı qrupları Milli Şuranın mitinglərinə toplayıb, orada təkbir dedirtdirsinlər və bunları lentə çəkib Avropada nümayiş elətdirsinlər və Nardaran hadisələrindən son vaxtlar bu istiqamətdə çox aktiv şəkildə istifadə olunur. Necə olur ki, Avropaya inteqrasiyanı öz proqram sənədlərində təsbit edən Milli Şura öz mitinglərində Avropa Birliyinin bayrağını qaldıran və tənha olaraq Avropa Birliyinin bayrağını qaldıran, yəni onu Azərbaycan bayrağı ilə yanaşı tutan bir təşkilat bu günləri YAP-la və yaxud da ki, Rusiya ilə birləşib bunun qabağını almağa çalışır. Amma realçılar olurlar Avrointeqrasiyanın tərəfdarı və ölkədə islahatların getməsi barədə beynəlxalq təşkilata əsassız və yaxud da ki, təsdiq olunmamış məlumatlar verirlər. Əlbəttə, bunun heç bir əsası yoxdur və mən real partiyasının rəhbərliyində təmsil olunan adamlara həmişə hörmətlə yanaşmışam. Onların potensialını qiymətləndirməyə çalışmışam və hesab eləmişəm ki, onların müxalifət düşərgəsindəki fəaliyyəti bütövlükdə müxalifətin güclənməsinə gətirib çıxarda bilərdi. Müxalifətin ümumi intellektual səviyyəsinin yüksəlməsinə gətirib çıxardı. Təəssüflər olsun ki, bizim bu ümidlərimiz özün doğrultmadı və bu məsələdə Real Partiyası yalnız müxalifətin maraqların deyil, Azərbaycan xalqının maraqlarını da YAP hakimiyyətinə qurban verdi və YAP hakimiyyətinin əlində bir alətə çevrildi. Mən bunu çəkinmədən deyirəm ki, YAP hakimiyyətinin əlində bir alətə çevrildi. Çünki bu günləri parlamentdə təmsil olunan müxalifət, yəni onları ki, vaxtilə hakimiyyət müxalifət adı ilə parlamentə toplamışdı. Əslində, deməli,
onlar təminat verməli idi, zəmanət verməli idi ki, ölkədə islahatlar gedir, artıq deməli proses başlayıb və demokratik addımlar atılır. Amma onların təminatı bu günləri heç kəsə lazım olmadığı üçün hakimiyyətin əli ilə Real Partiyası bu missiyanı yerinə yetirməli oldu və buna ancaq təəssüf etmək lazımdır. Və mən çox açıq tekstlə demək istəyirəm ki, Səməd Seyidovla Asim Mollazadənin Vaşinqton səfəri və Vaşinqton bəyanatları hansı məzmun daşıyırdısa, hansı məqsədə xidmət edirdisə, Real Partiyasının Brüssel səfəri və orada verdikləri deməli bəyanatlar da eyni məzmuna malikdir. Və ola bilsin forma etibarilə burada fərqliliklər var, amma mahiyyət etibarilə burada eyni məsələdən söhbət gedir. Və bunlar bilirsiniz, gələcəyə vədlər verirlər. Məsələn, tutalım siyasi məhbuslar azad olunacaq, demokratik seçkilər keçiriləcək, iqtisadi islahatlar başlayacaq, azad seçkinin hüquqi və siyasi əsasları yaranacaq. Amma bizim əlimizdə, yəni bütövlükdə Azərbaycan xalqının əlində bütün bunları saziş imzalanana qədər həll etmək imkanı olduğu halda və bunu Azərbaycan hakimiyyətindən və beynəlxalq təşkilatdan tələb edib bu məsələlərin həyata keçirilməsini sürətləndirmək əvəzinə biz niyə hökumətin insafına qoymalıyıq bu şeyləri? Vaxtilə Azərbaycan hakimiyyəti bilirsiniz ki, Avropa Şurasının qabağında bir sürü öhdəlik götürmüşdü. Və nəticəsi nədən ibarət oldu? Hərçəndir ki, o devirdə, məsələn, biz də belə fikirləşirdik. Hər necə olmasa Avropa Şurası Azərbaycanı öz qaydalarına, öz prinsiplərinə uyğunlaşdıracaq. Amma nəticə nə oldu? Nəticə ondan ibarət oldu ki, Azərbaycan hakimiyyəti Avropa Şurasının öz korrupsiyoner mahiyyətinə və kriminal prinsiplərinə uyğunlaşdırdı. Nələr baş verdi? Bilirsiniz, komissiya yaranmışdı və o komissiyanın nəticələri son dərəcə dəhşətlidir. Və görünür, mən belə başa düşürəm ki, realçılar əvvəlcə də məlumatlı idilər bu proseslər barədə və ola bilsin ki, mən istisna etmirəm, hakimiyyətlə bu istiqamətdə danışıqlar da gedibdir. Və mən əminliklə demək istəyirəm ki, bu səfərin ideya müəllifi Azərbaycan hakimiyyətidir. Bu səfərin təminatçısı və təşkilatçısı Azərbaycan hakimiyyətidir. Və bu hakimiyyətə lazım idi ki, özün konstruktiv və kreativ müxalifət hesab edən bir qurum müxalifət adından gedən proseslərə öz münasibətini bildirsin və indiki şərtlər daxilində sazişin imzalanmasına tərəfdar olduğun ifadə etsin və realın addımları bilavasitə bunu özündə ehtiva edir. Və mən məsələn tutalım deyək ki, biz hakimiyyətin parlament yolu ilə dəyişdirilməsinə tərəfdarıq. Məsələn, hörmətli İlqar bəy tez-tez inqilab ifadəsi, inqilabçılar, inqilabı yoldan hakimiyyətə gəlmək istəyənlər ifadələrin işlədir və mitingləri inqilab kimi tövsif etməyə çalışır. Mənə elə gəlir ki, İlqar bəyin kifayət qədər savadı və intellekti çatır ki, inqilabla mitingi bir-birindən ayırt edə bilsin. Miting küçə yürüşü, piket, kütləvi nümayişlər, vətəndaşların konstitusiyon hüququdur. Azərbaycan hakimiyyətinin öz üzərinə götürdüyü beynəlxalq öhdəlikdir və heç bir konstitusiyon prinsipdə, heç bir öhdəlikdə yazılmır ki, miting inqilabdır. Və nə üçün bu mitingi
İnqilab kimi tövsif edir İlqar bəy. Şübhəsiz ki, bunu ondan soruşmaq lazımdır. Axı, bunlar fərqli-fərqli şeylərdir və mənim bildiyimə görə İlqar bəyin yüksək tarix təhsili var. Necə inqilabla dinç mitingi eyniləşdirmək olar və Milli Şuranı demək, inqilabçılıqda və yaxud da ki, Milli Şuranı necə inqilab etməkdə və inqilabı yoldan hakimiyyəti dəyişdirməkdə ittiham etmək olar və bunlar güya deməli parlament yolu ilə hakimiyyəti dəyişdirməyə üstünlük verirlər və seçkidə iştirak etmək məsələsini irəli sürürlər. Əzizim, 3 il Real Partiyası öz qurultayını keçirtməkdən ötürü bu hakimiyyətdən bir dənə kiçik zal ala bilmədi və axırda məcbur oldu ki, virtual qaydada qurultay keçirsin. Və ona görə də bugünə qədər öz sənədlərin qeydiyyatdan keçmək üçün müvafiq icra hakimiyyəti orqanına təqdim edə bilmir. 3 il müddətində öz qurultayını keçirtmək üçün hakimiyyətdən bir zal ala bilməyən bir təşkilat parlamenti necə keçirdəcək? Hansı seçkiyə ümid bəsləmək olar və seçki islahatı getmədən? Seçki qanunvericiliyi dəyişmədən, Venesiya komissiyasının təklifləri qəbul edilmədən, beynəlxalq standartlara uyğun, ən azından, məsələn, Gürcüstanda keçirilən kimi bir seçki şərtlərinə nail olmadan necə parlamentdə təmsil olunmaq olar? Bilirsiniz, bütün bu iddiaların arxasında hakimiyyətlə sövdalaşmalar dayanır. Doğrusu, biz bu məsələni çoxdan müşahidə edirdik. İctimai müzakirəyə çıxartmaq istəmirdik, amma çoxdan müzakirə edirdik. Hakimiyyət kuluarlarından da bəzi məlumatlar daxil olmuşdu. Hətta Realın öz içərisindən də bəzi məlumatlar daxil olmuşdu. Və biz güman edirdik ki, yəni mənim sözümün mənzuru ondan ibarətdir ki, İlqar Məmmədov həbsdən çıxana qədər kiçik istisnalarla hakimiyyət partiyə nəzarəti ələ keçirtmişdi. Hakimiyyət partiyə nəzarəti təmin etmişdi. Biz belə düşünürdük ki, İlqar Məmmədov çıxacaq və bütün bu şeylərə son qoyacaq və hər şeyi yerinə qoyacaq. Bizim gözləntilərimiz, təəssüflər olsun ki, özünü doğrultmadı və İlqar Məmmədov da həmin prosesin iştirakçısına çevrildi və nəticə etibarilə bugün yaranan mənzərə bugünün məsələsi deyil. Bu, realda çoxdan başlanmış həmin proseslərin məntiqi davamıdır. Və Milli Şuraya hücumlar da buradan əmələ gəlirdi. Bax, diqqət yetirin. Siz, şükür Allaha, kifayət qədər araşdırma təcrübəsi olan bir jurnalistsiniz. Deməli, həbsdən yeni çıxmış jurnalist həbs olunur. Ona işgəncə verilir. Həbs edən və işgəncə verən hakimiyyət orqanları qalır bir tərəfdə. İlqar Məmmədov ona sual verən jurnalisti günahlandırır. Və belə yanaşmanın arxasında nə dayanır? Belə yanaşmanın arxasında hakimiyyəti məsuliyyətdən azad etmək cəhdi dayanır. Və diqqət yetirin, Milli Şura 19 yanvar mitingindən sonra 4 dəfə hakimiyyətə müraciət edib və daha doğrusu xəbərdarlıq məktubu göndərib və bu xəbərdarlıq məktublarına hakimiyyət qorxusundan mitinglərin artan xətlə davam edəcəyindən ehtiyatlanaraq tamamilə gülünc və absurd cavablarla yayınmağa çalışır.
faktiki olarak hakimiyet serbest toplaşmak hakkında kanunu pozur ve Cenab Mehmedov'un yanaşması necədir? Deməli, kanunu pozan hakimiyeti yok. Antikonstitüsyon adım atan hakimiyeti yok. Serbest toplaşmak azadlığın qadağan edən hakimiyeti yok. Milli Şuranı günahlandırır. Ve imkan vermir. Ve imkan vermir. Haklar aparsın. Haklar aparsın. Buyurun, yaxşı. Cəmil Məlim, Cəmil maraqlı iddialar səsləndirdi. Maraqlı fikirlər verdiniz. Təşəkkür edirəm. Bu məsələyə mən gələcək məsələdə mitingə icazə verilməməsi ilə bağlı İlqar Məmmədov bir neçə gün əvvəl status yazdı, post paylaşdı ki, sizə 4 dəfə icazə vermədilər miting keçirməyə. Bəs yaxşı, sizə bundan sonra tutaq ki, 5 ildə, 10 ildə, 3 ildə imkan verməsələr, icazə verməsələr, siz indi əslində mən belə təqdim eləyəcəkdim ki, miting keçirməyəcəyiz, başqa addımlar atmayacaqsa, amma İlqar Məmmədov belə fikir səsləndirmişdir ki, inqilab eləməyəcəksiniz onda. Ümumiyyətlə, sizin belə bir fikriniz varmı ki, ölkədə dəyişiklikləri inqilab yolu ilə həyata keçirəsi ya da real rəhbərliyi hardan o qənaətə gəlib ki, siz inqilab eləmək istəyirsiniz? Mən sözümün daha əvvəlki hissəsində də dedim ki, real rəhbərliyi biraz inqilabla dinc mitingi səhv salır. Və hesab eləyirəm, bu da təsadüfi deyil. Yəni, bunun arxasında da hansısa bir məqsəd dayanır. Yəni, dinc mitingləri inqilabla eyniləşdirməyin arxasında müəyyən siyasi məqsədlər dayanır və bunun arxasında cəmiyyətin aktivliyin azaltmaq, mitinglərə şübhəli münasibətlər formalaşmaq və hakimiyyətin qarşılaşdığı xalqın baskısından hakimiyyəti xilas etmək və inqilab kabusu ilə vətəndaşları qorxuzmaq. Bu məqsədlərə bunlar daxildir. Və bir də ki, yer gəlmişkən deyim ki, İlqar Məmmədov həbsdən çıxandan bəri bu mitinglərin əleyhinə çıxış eləyir. Əvvəl dedi ki, mitinglər hakimiyyətə işləyir. Sonra dedi ki, belə bir ifadə işlətdi, mövsümü mitinglər və biz uzun müddət bütün bu atmacalara cavab verməməyə çalışdıq. Doğrusu, biz hələ ümidliydik ki, deməli, real öz müxalifətçilik imiclərin qoruyub saxlayacaqlar və müxalifət düşərgəsin gücləndirəcəklər. Amma bu addım ba addım biz görürdük ki, proseslər hansı istiqamətə gedir? Məsələn, mən sizə bir şey deyim. Realçı dostlarımız özlərin cümhuriyyət dəyərlərinin qoruyucuları hesab edirlər. Özlərin cümhuriyyətçilər hesab edirlər. Bu İlham Əliyev son bir neçə ildə Azərbaycanda cümhuriyyət dəyərlərinin anasını adladı. Və bunun mən çox misallar çəkə bilərəm. Ancaq bir misalla bunu izah etmək istəyirəm ki, bir cümhuriyyətdə dövlət başçısının sərəncam verib öz xanımını ölkənin birinci vitse prezidenti təyin etməsi cümhuriyyət dəyərlərinə tüpürməsi deməkdir. Cümhuriyyət dəyərlərin göz ardı etməsi də deməkdir. Cümhuriyyət dəyərlərinə saygısızlığı deməkdir və burada gözümüzün qabağında ailə klan hakimiyyətinin formalaşması və son referendumda ailə klan hakimiyyətinin hüquqi siyasi əsaslarının yaradılması istiqamətində konstitusiya maddələr əlavə edilibdir. Əzizim, sizin cümhuriyyət dəyərlərini qorumaq niyyətiniz varsa və özünüzü cümhuriyyət dəyərlərinin qoruyucusu hesab edirsinizsə, bundan artıq daha nə baş verməlidir? Cümhuriyyət dəyərləri üçün daha hansı təhlükə olmalıdır ki, siz hərəkətə gələsiniz?
bir ailədən deməli ailənin başçısı olur ölkənin prezidenti və sərəncam verib ailənin deməli xanımın təyin edir ölkənin birinci vitse prezidenti. Bu nədir? Və içində cümhuriyyət dəyərlərin qorumağa əzmi və iradəsi olan, bu dəyərlərə sevgisi olan, bu ideyalar uğrunda mübarizəni həyatının mənası hesab edən bir təşkilat mövqe qoymalı idi ortalığa. Çünki faktiki olaraq cümhuriyyət dəyərlərinin üzərindən xətt çəkilibdi. İndi olmayıb, nə vaxt sərgilənməli idi. Əvəzində biz nə gördük? Əvəzində biz realın çıxdığı magistral bir yolu gördük ki, mehribancasına ilhamlaşma prosesində cəlb olundular. Deyib siz ki, mövqe qoymalıydılar. Hörmətli Natiq Cəfərli bazar günü düşüncələri qeydlərində yazır ki, mən bu islahatların keçirilmək, yumşaq islahatların yumşaq şəkildə keçid olunmasının belə tərəfdarıyam ki, İlham Əliyev səlahiyyət müddəti bitənə qədər prezident postunda qalsın, vəzifələrin icra eləsin, Mehriban Əliyev anda baş nazir təyin eləsin. Verişin adını da belə qoymuşam ki, Mehriban Əliyevə inqilab edə bilərmi? Yəni, İlham Əliyev tutar sabah Mehriban Əliyevanı birinci vitse prezident yox, ya da paralel olaraq həm də baş nazir təyin eləmiş olsa, bu Azərbaycanda hansı inqilab dəyişikliyi eləyəcək? Yəni, Azərbaycan xalqının rifahı mı yaxşılaşacaq, siyasi açılımlar mı daha geniş şəkildə tətbiq ediləcək və s. Yəni, Mehriban Əliyevanın baş nazir olması ölkədə nəyi dəyişə bilər? Bilirsiniz, əvvəla elə Mehriban Əliyevanın indiki statusu Azərbaycan üçün necə deyərlər, tamamilə cümhuriyyət dəyərlərinə hörmətsiz bir münasibətin nəticəsidir və bunların hakimiyyətin məqsədi aydındır. Hakimiyyət müxtəlif lakirovkalarla uzun müddətə ailənin əlində idarəçiliyi saxlamaq istəyir və bu Azərbaycana da onlar votçinaları kimi baxırlar. Azərbaycan xalqına da özlərinin nökərləri kimi baxırlar. Çünki qədim Romada bir qulun saxlanmasına çəkilən xərc, bugünləri Azərbaycanda bir vətəndaşın saxlanmasına çəkilən xərcdən daha da artıq idi. Və bunlar Roma imperiyasında bir qula verilən qədər Azərbaycan vətəndaşına minimum əmək haqqı vermirlər, minimum pensiya vermirlər. Və özlərinin müəyyən etdiyi yaşayış standartlarından bunların verdikləri aşağıdır. Və mən hesab eləyirəm ki, belə yanaşma, İlham Əliyev, bu yer gəlmişkən tək Natiq bəy də deyil, bunun nəzəri əsasların bizim dostumuz Erkin Qədirli artıq çoxdandır ki, bunun nəzəri əsaslarını hazırlamağa başlayıb və islahat baş verənlərin islahat olduğu və bunların dərinləşəcəyin, nəzəri cəhətdən əsaslandıran və indiki hakimiyyətin qalmasının vacib olduğun zəruri hesab eləyən realın ikinci adamı Erkin Qədirlidir və nəyin ki siyasi baxımdan, adam ideoloji baxımdan əsaslandırmağa çalışır ki, bu milli kadr potensialıdır, Azərbaycanda mütərəqqi dəyişikliklərin bir növrəsinin qoyulması, bütün bu məsələlərin əsası Ələ Heydər Əliyev vaxtında qoyulmuşdu və xüsusilə milli kadr məsələsi ilə bağlı yazdığı bir postda bir neçə gün əvvəl mən öz qeydlərimi bildirmişdim və tamamilə yanlış yanaşmaydı. Və bilirsiniz ki, Emin bəylə, Emin Milli bəylə görüşündə bu açıq şəkildə elan eləmişdi ki, bu hakimiyyət qalmalıdır, İlham Əliyev hakimiyyəti qalmalıdır və Erkin Qədirli nəzəri cəhətdən əsaslandırmışdı ki, ümumiyyətlə mübarizə terminin biz leksikondan çıxarmalıyıq və həmin məsələlərin nəticəsidir ki, bizim realçı dostlarımız bu qədər kreativləşdilər və
hakimiyyətin lobbiçilik funksiyasını öz üzərlərinə götürdülər və yeri gəlmişkən onların atdıqları bu addım Azərbaycan xalqının, Azərbaycan millətinin köklü maraqlarına uyğun deyil. Millətin köklü maraqları ilə ziddiyyət təşkil edir. Onlar öz əməllərinin fərqində olmalı idilər. Məsələn, partiyanın rəhbərliyində təmsil olunan Azərbay Qasımlı bir müddət yazmışdı ki, güya Milli Şura İslamçıların təsiri ilə, yəni Milli Şuranın üzvü olan İslamçıların təsiri ilə Avrointeqrasiyadan imtina edibdi və İslamçıların maraqları müdafiə edən bir təşkilata çevrilibdi. Birinci, Milli Şuranın tərkibində təmsil olunan İslamçıların belə bir tələbi olmayıb. Mən bunu Azər Qasımlının haradan götürdüyün deyə bilmərəm. İkinci bir tərəfdən, axı zaman-zaman bu avrointeqrasiya məsələsini gündəlikdə saxlayan Milli Şura olubdu. Milli Şura üzvlərinin çıxışlarında yer tapıbdı. Məsələn, monitoring olunsa, bizim Milli Şuranın xarici əlaqələr üzrə komitəsinin rəhbəri Gültəkin xanımın neçə çıxışı olubdu bu istiqamətdə? Milli Şuranın üzvü Xalq Cəbhəsinin rəhbəri Əli bəy Kərimlinin neçə çıxışı olubdu bu istiqamətdə? Milli Şuranın digər üzvlərinin yeri gəlmişkən həm də İslamçı üzvlərinin, İslam etiqadlı üzvlərinin bu istiqamətdə hansı çıxışı olubdu? Bilirsiniz, biz həqqi pozulan hər kəsi müdafiə edirik. Biz İslamçıların dini görüşlərin bölüşmürük. Amma bu o demək deyil ki, hakimiyyət onlara qarşı istədiyi zülmü həyata keçirtməlidir. İstənilən işgəncəni verməlidir. Onların hüquqlarını pozmalıdır. Onlar Azərbaycan vətəndaşlarıdırlar. Və yeri gəlmişkən deyim ki, hakimiyyət onları İslamçı olduqlarına görə deyil, güya konstitusiyon quruluşu zorla devirmək kimi siyasi bir ittihamla mühakimə edibdi və hakimiyyət bilavasitə Nardaran hadisələrinin ssenarisini ölkə və beynəlxalq ictimaiyyətinə inandırmaqdan ötürü ikisi polis işçisi olmaqla 6 nəfər Azərbaycan vətəndaşını güllələyibdi və bundan sonra biz onların hamısının məhkəməsində iştirak etmişik. İnsanlara necə işgəncə verilməsinin şahidi olmuşuq. Nə olacaq? Deməli, Mehriban Əliyevə gəldikdən sonra inqilabı dəyişikliklər edəcək. Həmin imkanlar və səlahiyyətlər Mehriban Əliyevanın əlində birinci vitse prezident olana qədər də var idi. Birinci vitse prezident olandan sonra da var idi. Və nə çatmırdı ki, hansı deyək siyasi iradə, siyasi imkan çatmırdı ki, bütün bunları etsinlər. Realın attığı bütün addımlar bu hakimiyyətin ömrünün uzadılmasına yönəlibdir. Bax, təsəvvür edin ki, ölkəni siyasi məhbus düşərgəsinə çevirən bir hakimiyyətin, siyasi məhbuslara və Azərbaycan vətəndaşlarına işgəncə verən, insanlara etmədiyi əməlləri elektrotok vasitəsilə etiraf etdirən hakimiyyətin, Londonda böyük maliyyə oğurluqları açılan hakimiyyətin, Azərbaycan vətəndaşına ən az əmək haqqı verən hakimiyyətinin, Azərbaycan xalqının seçki hüququnu mənimsəyən hakimiyyətin bu siyahını biz ardıcıllıqla daha da çoxalda bilərik. Bax, bu 16 il müddətində İlham Əliyevin və Mehriban Əliyevanın sadaladığımız və sadalamadığımız bu neqativ, korrupsioner, kriminal, antimilli təzahürləri aradan qaldırmasına kim mane olubdu? Yəni, vəziyyət o qədər dəyişiləcək ki, Real Partiyası ona vəd olunmuş 3-4 parlament yeri ilə bütün
bu şeylərdə inqilabi dəyişikliklərə nail olacaq. Axı bu birinci təcrübə deyil. Gözümüzün qabağında Fazil Qəzənfəroğlunun təcrübəsi var. Bilirsiniz da adam hansı iddə ilə parlamentə getdi. Küçə qarşıdurmaların parlamentə daşımaq adı ilə getdi. Və bugünləri heç bir beynəlxalq təşkilat, deyək ki, Azərbaycan hakimiyyətinin parlamentə saldığı nə o Fazil bəyi, nə Qudrəti, nə Fərəci, nə Arazı, nə bilim o Tahir Kərimlini müxalifət kimi yaxına buraxmır. Beynəlxalq təşkilatların bütün sənədlərində ağ və qara xətlə bu ideya keçir ki, Azərbaycan parlamentində müxalifət təmsil olunmayıb. İndi hakimiyyət realın kreativliyindən istifadə edib, bu boşluğu aradan qaldırmaq istəyir. Və dünənləri müxalifət adı ilə idarə etdiyi bu adların sadaladığılarımı parlamentə müxalifət kimi salırdı. Bu günləri də realı salacaq və nəticə etibarilə nə dəyişəcək? Və ciddi bir dəyişikliyə gətirib çıxartmayacaq və mən təəssüf edirəm ki, çox ciddi bir müxalifət olmaq şansı və imkanı olan, perspektivi olan bir partiya hakimiyyətin əlində idarə olunan bir quruma çevrildi və hakimiyyətin müəyyən etdiyi müxalifətə çevrildi. Bilirsiniz, hakimiyyətin çox böyük imkanları var. Azərbaycan hakimiyyəti tək iqtidarı idarə etməklə kifayətlənmir, eyni zamanda müxalifəti də idarə etmək iddiasına düşür. Və bu günləri realda baş verənlər hakimiyyətin həmin bu iddiasının təzahürüdür. Təşəkkür edirəm Cəlil müəllim. Vaxtımız az qalıb bir hardasa 10 dəqiqə və sizə 2 əlavə sual vermək istəyirəm. Birincisi odur ki, siz bayaqdan sadaladığınız parametrlər üzrə biz deyə bilərik ki, Azərbaycanda diktatura mövcuddur, amma Natiq Cəfərli belə düşünmür. Dünən Arif Məmmədovla olan canlı yayımında israrla bildirdi ki, xeyr, Azərbaycanda diktaturanın elementləri yoxdur, Azərbaycanda avtoritarizmdir. Ümumiyyətlə, belə bir ifadə işlətdi, indi konkret, dəqiq sözbəsöz deyə bilməyəcəm, amma məzmun belə idi ki, biz prezident aparatından 2 kilometr aralıda yerləşən bir qərargahda hakimiyyəti tənqid edə biliriksə, iddia edə bilmərik ki, Azərbaycanda diktatura mövcuddur. Necə fikirləşirsiniz? Azərbaycanda diktatura mövcuddur, yoxsa... Birinci, mən Arif bəyə, təcrübəli səfir, Arif bəyə təşəkkür eləmək istəyirəm ki, bu məsələni o qaldırdı. Və Arif bəy sözü tam mənasında bir həyəcan təbliğ aldı. Bir vicdan səsin qaldırdı və baş verənlər barədə ictimaiyyəti məlumatlandırdı. Və bu günləri bu məsələnin geniş yayılmasında, belə ictimai müzakirəyə səbəb olmasında Arif bəyin xidmətləri müstəsnadır. Və buna görə mən ona öz təşəkkürümü bildirmək istəyirəm. İkinci, prezident aparatının 2 kilometrliyində yalnız realın ofis saxlaması meyar deyil. Elə əmin o prezident aparatının 2 kilometrliyində 10 ildən çoxdur ki, Azərbaycan Xalq Cəbhəsinin qərargah kimi aldığı ofisin qapısı qaynaqlanıbdır. Və əgər söhbət diktaturanın mahiyyətini izah etməkdən gedirsə, burada tək özünü nümunə göstərə bilməzsən. Və heç kəsin yadından çıxmayırdı ki, 14-cü ildə Azərbaycan Xalq Cəbhəsinin kirayə götürdüyü ofisdə necə partlayış baş verdi. Və cəbhəçilərin bir hissəsinin yeri yurdu yoxdur. Yeri gəlmişkən onlar plazma televiziyalara baxan bir dairə deyillər. Yəni, fədakarcasına ölkənin
bu ailə klan rejimindən qurtarması üçün fədakarlıq göstərən ölkənin aparıcı müxalifətinin təmsilçiləridirlər. Həmin axşam orada cəbhəçilər də qala bilərdi və ofisdə gecələyə bilərdi. O partlayışda onlar həyatını da itirə bilərdi. O partlayan bina hanı indi? O partlayan binanı xalq cəbhəsinə kirayə verildiyi üçün yer üzündən sildilər. Necə olur ki, biz bəri başdan deyim ki, İlqar bəyə münasibətdə bütün diskriminasiyalarının aradan götürülməsinə tərəfdarıq. İlqar bəyə qarşı çox böyük haqsızlıq baş vermişdi və İlqar bəy tamamilə saxta ittihamlarla 6 il müddətinə zindanda saxlanmışdı. Amma üzərində həbs ittihamı hələ qala-qala İlqar bəyə münasibətdə hakimiyyət demokratikləşir və ona xarici pasport verir. Ölkənin aparıcı müxalifəti olan Əli Kərimlinin artıq 13-cü ilə keçir xarici pasportunun alınması. Ona görə də əlindən alınması. Və yeri gəlmişkən deyim ki, mən İlqar bəyə həmişə çox yüksək qiymət vermişəm və hesab eləmişəm ki, onun o zindan həyatı ki var, onun o zindan həyatı bir çoxları üçün nümunə ola biləcək bir həyat idi. Amma bu qədər tez təslim olmaqdan ötürü 6 il zindanda qalmağa ehtiyac yox idi. Və elə necə deyərlər, həmin vaxt hakimiyyətlə razılaşıb heç o zindan həyatında yaşamağa ehtiyac yox idi. Və əminliklə deyim ki, Realın rəhbərliyinin atdığı son bir neçə ay ərzində, hətta mən il demək istəmirəm, bir neçə ay ərzində atdığı addımların böyük əksəriyyəti hakimiyyəti həvəsləndirmək, hakimiyyətə yarınmaq, ölkədə bu hakimiyyətin qalma ömrünün uzadılması üçün kreativ dəlillər axtarıb tapmaq və bununla da hakimiyyətə xidmət etmək siyasətidir. Əgər dostlar bunları eşitmək istəyirdilərsə, mən Milli Şuranın rəhbəri olaraq bunları deyirəm. Və uzun müddət biz bunları demək istəmirdik. Amma özləri məcbur elədilər. Biz uzun müddət Milli Şuranın rəhbərliyində təmsil olunan şəxsləri onlarla hər hansı qarşıdurmaya getməkdən çəkindirməyə çalışırdıq. Amma özləri məcbur elədilər. Yəni, İlqar Məmmədovun rəhbərlik etdiyi Real Partiyasının son addımlarına bəraət qazandırmaqdan ötürü irəli sürdüyü dəlillərin böyük əksəriyyəti heç bir izahı yoxdur. Burada hakimiyyətlə iş birliyinin pərdəarxası məqamları açıq aydın görsənməkdədir. Məsələn, tutalım deyək, özlərin cümhuriyyətçi elan edənlər İlham Əliyev sərəncam verib öz xanımın ölkənin birinci vitse prezidenti təyin edəndə münasibət necə oldu? Niyə də yox? Axı sən cümhuriyyətçisən. Hansı cümhuriyyət sistemində belə ailə hakimiyyəti var və müxalifətçiliyə və demokratiyaya və azad seçkiyə iddialı olan bir təşkilat belə bəyanatla çıxış eləyər, belə münasibəti sərgiləyə bilər. Bu nədir? Bu hamısı uzun zaman ərzində müxalifətlə aparılan pərdə arxası danışıqların, sövdalaşmaların indi üzə çıxan bir məqamıdır və bunun ayrı adı yoxdur. Mən hesab eləyirəm ki, realçı dostlar, nahaqdan bu barədə belə rahatsızlıqlar keçirdirlər. Bir çox ölkələrdə hansısa müxalifət qurumunun öz orientasiyasından imtina edib,
hakimiyyətlə əməkdaşlığa keçməsi sırf normal qəbul olunur. Ona görə də bunlar cəmiyyəti aldatmaq əvəzinə, cəmiyyətdə tərəddüd yaratmaq əvəzinə, hakimiyyətə lobbiçilik etmələrinə tamamilə əsassız argumentlər gətirmək əvəzinə öz fikir və məramlarını ortaya qoysunlar, bəyan eləsinlər ki, biz bu yolu getdik, hesab eləyirik ki, bu perspektivsiz yoldur və bundan sonra biz öz fəaliyyətimizi hakimiyyətlə əməkdaşlıqda görürük. Vəziyyətdən daha sivil, daha normal, ikisiz çıxmağın ən optimal yolu bu idi. Görün, bunlar cəmiyyətdə böyük etimad bəslənən partiyanı hansı vəziyyətə saldılar, öz üzvlərini məyus etdilər və son aylar ərzində bir hesablama aparsınlar ki, nə qədər adam realı tərk edibdir və nə qədər adam bunların bu hərəkətlərindən apatiya vəziyyətinə düşübdür. Və yeri gəlmişkən deyim ki, çoxlu real üzvü var idi, kifayət qədər samballı, kifayət qədər intellektli və mənlə görüşəndə öz təcrüblərin giclətmirdilər ki, Cəmil müəllim, siz bunların kaprizlərinə nə vaxta qədər dözəcəksiniz? Bunlar açıq-açığına şantaj yolu seçiblər, açıq-açığına qarşıdurma yolu seçiblər, açıq-açığına milli şuranı aşağılama yolu seçiblər. Bu nə vaxta qədər davam edəcək? Amma biz səbrimizi basmağa çalışırdıq və bu mitinqlərlə bağlı. Mitinqə qarşı çıxış eləmək nə deməkdir? Mitinqlərə qarşı çıxış eləmək milləti mübarizə əzmin qırmaq deməkdir. Biz bilirik ki, hansı böyük çətinliklərlə İlqar Məmmədov 19 yanvar mitinqinə gəldi. Faktiki olaraq realın idarə heyətinin böyük əksəriyyəti mitingin əleyhinə idi və İlqar bəyin də gəlib mitingdə çıxış etməsinin əleyhinə idi. Və mitingdən sonra onların bir-iki gün keçəndən sonra idarə heyətinin qərarı ilə bunu qadağan etməsi də həmin o yanaşmanın nəticəsi idi. Çünki hakimiyyət, necə deyərlər, artıq magistral yolu müəyyən etmişdi və o yoldan çıxmağa realın artıq nə imkanı yox idi, nə cəsarəti yox idi, nə əzmi yox idi, nə də həvəsi yox idi. Təşəkkür edirəm Cəmil müəllim. Mən kəlmə də deyim ki, son o Arif bəyin açıqlamasından sonra Arif bəyə qarşı çox belə əsassız, biraz da tərbiyəsiz atmacalar atılır. Məsələn, tutalım deyək ki, səhv eləmirəmsə deyəsən, Zöhrab bəy yazıb ki, Avropa Şurasında kürü diplomatiyasının deməli, əsas təşkilatçıları Arif Məmmədovla Gültəkin Hacıbəyli olubdur. Bilirsən, bunu deməkdən ötürü biraz utanmaz olmaq lazımdır. Və Avropa Şurasının rəhbərliyi bəyan etdi ki, Arif Məmmədov hələ səfir işləyərkən Azərbaycandakı vəziyyətlə bağlı Avropa Şurasının rəhbərliyin xəbərdar etdi. Hətta Yaqland qeyd etdi ki, biz çaşbaş qalmışdıq. Deyir, biz elə bilirdik ki, bizdən söz almaq istəyir. Amma ölkədə baş verən bütün rüsvayçılığı Arif Məmmədov beynəlxalq təşkilatlara səfir işlədiyi bir vaxtda bəyan etmişdi, məlumat vermişdi və kürü diplomatiyası ifadəsi ki var, ha? O ifadənin altındakı hesabat hazırlandı. O hesabatın adını müəyyən edənlər məhsələ bu adamlar idilər. O hesabatın o adla aparılmasını müəyyən edənlər bu adamlar idilər və bütün bunlardan sonra və bir də ki, kürü diplomatiyası yaxud kürü korrupsiyası kiminsə öz dostuna, tanışına 2-3 banka, yəni 100 qramlıq
indi onu o satıcılar 100 gram deseler de toplam olarak onun içerisinde 85 gram kürü olur. Bu kürü diplomatiyası. Bu süvenir kürü kutusundan ibaret değil. Ora yeşiklerle yer gelmişken deyim ki Avrupa Şurası'nın Parlament Assambleyası'nda Azerbaycan tarafından ele geçirilmiş o deputatlara o kürü yeşiklerle gedirdi. Ve bir de ki bu kürü diplomatiyası yalnız onları ele geçirmek için başlangıç bir vasıtaydı. Bunun arkasında aralar düzelenden sonra onlara milyonlar verilmesinden söhbət gedirdi. Məsələn, Strasser'in məruzəsinin önlənməsi üçün biz bu hadisənin şahidi olduq. İndi orada mənzərə tamamilə göz qabağındadır və bütün bunlardan sonra və yeri gəlmişkən Gültəkin xanım Azərbaycan hakimiyyəti tərəfindən onun adının o qətnamiyə salınmasının bildirən kimi sentyabrda ilk sesiyada Avropa Şurasının Parlament Assambleyası öz səhvini düzeltdi və xanımdan üzr istədi. Amma əvəzində biz tamamilə necə deyirlər bu bəli, Gültəkin xanım yapın üzvü olmayıb. Hakimiyyət komandasında olub. Amma hakimiyyət komandasında olub. O bütün iğrençliği görenden sonra öz yolun değişmek daha şereflidir. Neyin ki muhalifet komandasında olup muhalifet imici kazanıp hakimiyet için lobbici yoluna düşmek. Hakimiyetin lobby funksiyasını, el muhalifeti funksiyasını yerine getirmek. Ve bana öyle gelir ki o Gültəkin xanıma, Arif bəyə, o atmacanı yatanlar bunun fərqində olmalıdırlar. Cənab müəllim, mən sizə çox təşəkkür edirəm. Söhbəti sizinlə xeyli uzatmaq istəyərdim. Maraqlı söhbəti, xeyli izləyici rəyləri var idi, sualları var idi. Amma təəssüf ki, bizim efir vaxtımız 3 dəqiqəyə bitir. Mən sizə çox təşəkkür edirəm. Var olun, minnətdaram.